Dağlıq Qarabağa işgal edilmiş ərazilərdə artıq müharibə başlayıb, belə demək olar və bir neçə kənd də işğaldan azad olunub. Bu prosesi necə dəyərləndirirsiniz bir mətbuat nümayəndəsi olaraq və jurnalistlərə, oxuculara tövsiyəniz nədir? Deməli, prosesi biz təbii ki, uzun aylardır məsələnin üzərində yayınlar yapırıq, ictimai reformalaşdırmağa çalışırıq, ordunun və Şuşada baş verən hadisələrin hamısını analiz eləməyə çalışırıq. Dünən də əslində məndə informasiya var idi, bir status yazdım onunla bağlı, çünki hələ əməliyyatlar başlamamışdı. Ən müxtəlif də reaksiyalar aldıq və təbii gözləyirdim, mən əslində gözləyirdim, bir neçə gün idi gözləyirdim belə bir məsələni. Cəmiyyətdə də müəyyən narahatçılıqlar var idi, hər kəs bir şeylərin olacağını əslində bilirdi. İndi şükür, Azərbaycan ordusu artıq bugün səhər saat 4-dən etibarən Ermənistana cavab olaraq, erməni silahlı birləşmələrinin həm atəşkəs rejimini pozmasına görə, həm də sərhəddə ciddi təxribatlar yaratdığına görə əks hücuma keçib və çox sürətlə yaşayış yerləri, yaşayış birimləri, kəndlər işğaldan azad olunur. İndiyə olan məlumatda artıq 7-ci kəndimiz işğaldan azad olunur. Və eyni zamanda da müəyyən yüksəkliklər azad olunub, müəyyən başqa məlumatlar var. O məlumatlar gəlir, bizdə artıq bəzi məlumatlar var ki, müəyyən yenə yaşayış məntəqələri azad olunub. Əslində, bu 6-7 kənd bir neçə saat öncənin məlumatıdır. Amma təbii ki, sualın ikinci hissəsi var. Həm insanlar çox ciddi təmkinli olmalıdır, həm jurnalistlərimiz təmkinli olmalıdır. Və jurnalistlər yüz ölçüb bir biçməlidir. Yəni, rəsmi təsdiqlənməyən heç bir informasiyanı yaymaq və etimad eləmək olmaz. Analizlər ayrı şeydir, düşüncələr ayrı şeydir. Mən düşünürəm ki, biz silahlı birləşmələrimiz artıq hərəkətə keçmişkən həm Laçın, həm Şuşa, həm Kəlbəcər, həm infrastruktur, həm onların çəkdikləri yeni yollar, həm məskunlaşılan yerlər, həm Naxçıvanla Azərbaycanın arasındakı dəmir yol xətti, dəmir yol zolağı, mehri dəhlizi bu ordularımız tərəfindən alınmalıdır. Yəni, bizim nə qədər vaxtımız var ki, çox az vaxtımız var. Biz bilirik ki, bir tərəfdə Rusiya var, bir tərəfdə Avropa, Amerika, Ermənistanın özünün havadarları var, Minsk qrupunun nümayəndələri var. Yəni, çoxlu burada etkənlər var, səbəblər var ki, biz müharibəni çox uzun apara bilmərik. Ona görə ən yaxın vaxtlarda hər dəqiqədən istifadə olunmalıdır, hər andan istifadə olunmalıdır. Azərbaycan ordusu mümkün qədər, yəni bizim hətta olunmayan qeyri-adekvat addımları belə atmalıyıq məncə və biz torpaqları böyük hissədə ələ keçirməliyik. Ondan sonra artıq nə baş verəcəksə, o da baş versin. Sizin fikrinizcə Azərbaycan tərəfi istər İran olsun, istər ABŞ olsun, istər Rusiya olsun bu dövlətlərə, bu təşkilatlara cavabını necə bildirməlidir? Misallar Rusiyanın Xarici İşlər Naziri hər iki tərəfə müharibəni dayandırmağı tövsiyə edir. Burada biz, mən güman edirəm ki, biz çox ciddi hazırlıqlar aparmışıq və həmin dövlətlərlə də mən güman edirəm ki, danışırıq. Yəni, həm Avropa ilə, həm Amerika ilə, həm NATO-nun güman edirəm xəbəri var. Həm Rusiyanın xəbəri var, həm Türkiyənin xəbəri var. Zatən Rusiyanın xəbəri olmasa olmaz. Türkiyə işin içindədir, Türkiyədə NATO tərəfindən. Biz bu məsələləri ona görə deyirəm, bizim vaxtımız çox azdır. Yəni, indiyə qədər də reaksiyalar o qədər bildirilməyib. Yəni, sadəcə Lavrovun bir açıqlaması var. O da ənənəvi açıqlamadır. Minsk qrupunun açıqlaması var ki, danışıqlara dönün, danışıqları davam elətdirin. Ona görə də bizim məyilə gəlir ki, sayılı saatlar və sayılı vaxtımız qalıb. O hesabla ola bilsin ki, müəyyən bir müddət ərzində müəyyən əməliyyatlar aparmalıyıq, apara bilməliyik. Bu halda belə əlimizdən gələn nə olursa eləməliyik. Aldığımızı almalıyıq, ala bilmədiyimiz bütün infrastrukturu dağıtmalıyıq. Biz Ermənistana və Qarabağa, o qondarma, o artsaq adlanan Qarabağa elə bir zərbə vurmalıyıq ki, onlar indən sonra 30 il özlərinə gələ bilməsinlər. Və təbii ki, bizim əldə etdiyimiz hər yeni bir nailiyyət istər razılaşdırılsın, istər razılaşdırılmasın, sonra bizim əlimizdə çox ciddi bazarlıq mövzusuna səbəb olacaq. Ona görə Azərbaycan ordusu
düşünmədən əlində olan imkanlardan istifadə eləməlidir və bir saniyə belə uyumadan həmin bu qısa vaxt ərzində bütün qarşıya qoyulan vəzifələri artıqlamasından yerinə yetirməlidir. Bu prosesdə Müdafiə Nazirliyinin mətbuat xidməti istər jurnalistlərlə, istər oxucuların, əhalinin necə işləməlidir? Valla ilkin oldu ki, bu yeni bir adam gətiriblər. Bunun Anar Eyvazovdur deyəsən. Bu ilkin başlanğıc o qədər pis görünmür, amma təbii ki, Müdafiə Nazirliyi gecə-gündüz 24 saat ərzində fəaliyyət göstərməlidir. Ayrı seçkiliyə etmədən fəaliyyət göstərməlidir. Məsələn, mən bugün Füzuliyə getmək istədim. Gedə bilmədik, çünki müəyyən dərəcələ deyəsən məhdudiyyətlər qoyulub. Yeri gəlmişik, internetə məhdudiyyətlər qoyulub, WhatsApp-a qoyulub, sosial şəbəkələrə qoyulub, YouTube-a qoyulub, canlı yayın eləyə bilmirik. Amma bütün bu hadisələrin hamısı müsbətdir. Hətta bu məhdudlaşdırmalar belə vətən, dövlət və millət üçündürsə, biz bunu məmnuniyyətlə qəbul edirik. Müdafiə Nazirliyi, təkcə Müdafiə Nazirliyi yox, Fövqəladə Hallar Nazirliyi, Daxili İşlər Nazirliyi, Baş Prokurorluq, yəni bütün güc strukturu, bütün fövqəladə hadisələr boyu işləməli olan bütün qurumlar, başda prezident administrasiyası olmaqla, prezidentin köməkçiləri olmaqla, prezidentin özü olmaqla, insanlar 24 saatlıq aktiv, fəal iş fazasına keçməlidir. İndi bizim nə qədər imkanlarımız var, biz onu bilmirik. Amma o imkanlarda sonuna qədər istifadə eləməlidir. Mən Naxçıvanla Azərbaycanın arasındakı torpaq zolağının mütləq alınmasını və Ermənistanla Qarabağın arasındakı zolağın da yollarının da mütləq dağıdılmasını ən strateji bir görev vəzifə kimi hesab edirəm.